Səs yazısı yayıldı bugün ki, İsrail ordusu etməyib, bu Həmasın, Həmas qruplaşmasının üzvləri tərəfindən həyata keçirilib. Daha doğrusu, İslami cihadın səs yazısı yayıldı. Gəlin onu dinləyək, ondan sonra müzakirəmizi davam edəcəyik. Sənə deyirəm, ilk dəfədir ki, bizə atılan belə raket görürük. Ona görə də deyirik ki, bu Fələstin İslami cihata məxsusdur. Nə? Onlar da deyir ki, bu Fələstin İslami cihata məxsusdur. Önür, hə? Kim deyir bunu? Deyirlər ki, raketin qəlpələri yerlidir, İsrail qəlpələrinə oxşamır. Nə danışırsan? Onlar raketi xəstəxananın arxasındakı qəbristanlıqdan atıblar. Səhv atıblar və xəstəxanaya düşüb. Onun arxasında qəbristanlıq var? Hə, Əl-Əhli, Əl-Ərəbi tam olaraq kompleksdə yerləşir.